Əziz rəislər və onun çoxlu-çoxlu qonaqları, sizə qurban olum. Həqiqə gidiyam da. Əziz şəhərimizin gözəl xanımları və onların çoxlu-çoxlu rəqibələri. Sizi dekabrın 31-i Bakı Əyləncə Mərkəzinin Lido zalında yeni il yemişməyinə dəvət edirik. Möhtəşəm bir şov proqramla sizləri göstərəcəyik. Gəlin! Yeni il gəlidi. Yox, oxumayacaq. Gecəmizin gözəl xanım müğənniləri, Mətanə İskəndərli, Türkan Vəzadə və rəqqasə Renka öz ilanı ilə. Ən əsası, rəsmi tapşırıqla, bassə canım sədəsin, Rüfət Axundov, Ədalət Şükürov, İlqar Sahib, Yaşar Cəllov, Şeyron Qrupu, Səhmət Səhmədov, Sinçin, Sinçin musiqi zövqüzü oxşayacaq. Gəlin bir yerdə oynayaq. Yeni il, gəlidi yeni il. Aray, səhə qrupu olun, şaxta babasız bayram ola. Narat olun, çıxıb var ya Laplandiyadan, gəlirlər, yoldadırlar. Və səhərə qədər diskoteka, gecə nafazları, Ülvi Həsənli və Həsrət Həsrətov. Və ən əsası, uşaqlar üçün əyləncə otaqlar var. Və səhə qurban uşaqlarla gətirir, narahat olmayın. Köpük şov, alov şov, şar şov. Özümüz də baxacaq, mamam da buradadır.